Xocalı faciəsinə həsr edilmiş hekayə. Evin kişisi, hər tərəf ağappaq qar idi. Qar yağır, hey yağırdı. Nağıllardakı kimi, yalın ayaqla qarın üstündə yeriyirdi. Yox, yox, bu yuxu deyildi. Biz doğrudan da qarın üstündə ayaq yalın gedirdik. Bəzən isə yürürdük, anamla mən. Körpə bacım da anamın qucağındaydı. Şaxta onun yanaqlarını qızartmış, o lap gözəlləşmişdi. Amma elə ürəkdən ağlayırdı ki, onu heç vaxt belə ağlayan görməmişdim. Anam isə elə hey can deyirdi. Gəh bacıma, gəh də mənə. Qar yalın ayağımın altında xırçıldadıqca ayaqlarımın altını yandırırdı. Heç qar da adamı yandırar, amma mənim ayağımı yandırırdı. Mən lap balaca olanda, qarda oynayanda əllərim donardı. Tez qaçıb əllərimi sobada qızdırardım. Ya da anam onları nəfəsi ilə qızdırardı. Amma indi yandırırdı ayaqlarımı qar. Bir də baxdım ki, ayaqlarımın altından qan gəlir. Qorxdum, anama dedim. Anam başındakı yaylığını götürüb iki yerə böldü. Yaylığın hər parçasını bir ayağıma bağladı. Qan dayanmırdı. Anam da ayaq yalındı. Amma onun ayaqlarından qan gəlmirdi. O mənə dedi, bax, heç mənim ayaqlarımdan qan gəlmir. O ayağını qaldırıb mənə göstərəndə gördük ki, onun da ayaqlarının altı qanıyır. Dedi, mənim ayağım ağrımır, az qalıb, biraz da getsək çatacaq. Mən dözürdüm. Atam ermənilərlə döyüşdə qəhrəman kimi öləndən sonra anam həmişə deyirdi ki, mən evin kişisiyəm. Mən doğrudan da böyümüşdüm. 5 yaşım tamam olmuşdu. Bir az da büyüsəm, məktəbə gedəcəkdim. Bir az da büyüsəm, anam qoymasa da gizincə gedəcəyəm atamın əsgər dostlarının yanına. Mənə də avtomat verəcəklər, erməniləri qıracağam. Gedə-gedə belə fikirləşirdim. Bunları yadıma salıb dözürdüm. Amma ayaqlarım elə yanırdı, yanırdı. Bacım anamın qucağında olmasaydı, deyərdim. Ana, məni qucağına aldı, nə olar? Birazdan bacımın səsi kəsildi. Anam ağlaya-ağlaya qarı qazıb, onu qarın altında bastırdı. Mən soruşanda ağlaya-ağlaya dedi. Bacını burada gizlədək ki, ermənilər onu görməsin. Bir də Xocalıya qayıdanda götürərik. Düz deyirsən, ana, möhkəm gizlət, qoy ermənilər onu tapmasınlar. Sonralar, lap sonralar başa düşdüm ki, bacım ölmüşdü. Anam belə deyirdi ki, mən ağlamayım. Çünki mən bacımı çox istəyirdim.